Ağdaşda ağır yol nəqliyyat hadisəsi baş verib, ölən və xəsarət alanlar var. Hadisə Ağdaş Ərəb Ocağı yolunun 11-ci kilometrliyində qeyd alınıb. Rayon istiqamətində hərəkətdə olan Zaman Əmirovun idarə etdiyi minik avtomobili yol kənarındakı betona çırpılıb. Qəza nəticəsində 38 yaşlı Zaman Əmirov, 43 yaşlı Əmrah Quliyev, 22 yaşlı Seyfəddin Əmrəliyev, 23 yaşlı Niyaməddin Əmrəliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. 42 yaşlı sərnişin Ramin Mehrəliyev isə xəstəxanaya çatmamış yolda dünyasını dəyişib. Digər 4 yaralı Ağdaş Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.